Ermənistanda siyasi böhran zirvə nöqtəsinə çatıb. Hakimiyyətlə müxalifət arasında qarşıdurmanın dərinləşməsi Marionet dövlətin idarə etmə sistemini iflic duruma salıb. Başnazir Nikol Paşinyanın Azərbaycanla sülh müqaviləsinin imzalanmasına yönəlik açıqlamaları aqressiv azlığın hərəkətlənməsinə səbəb olub. Aprelin 24-dündən İrəvanda başlanan aksiyalar Sarkisyan köçəriyən radikal kəsimi məqsədinin heç də Ermənistan maraqları olmadığını faktını üzə çıxarır. Diqqət çəkən məqamlardan biri revanşist xuntaçıların Paşinyanı hədəf seçərək 2018-ci il ssenarisi üzrə hərəkət etməsidir. Vaxtilə Nikol da bölgələrdən paytaxta doğru irəliləyərək İrəvanda tərəfdarları ilə küçələri bloklayırdı. İndiki küçə yürüyüşlərində Şərəfin Var fraksiyası və Hayastan bloku iqtidarı devirmək planını açıq şəkildə bəyanlayır. Başnazirə qarşı analoji taktikadan istifadə edirlər. Fransa meydanının simvolik seçilməsi də məhz həmin ssenariyə əsaslanır. Ermənistandakı bu revanşist qüvvələr, hansılar ki 1988-ci ildən indiyə qədər Ermənistanı ordulara yaxmaqda davam edirlər, onlar başa düşürlər ki, artıq onların ideologiyası, yəni revanşist ideologiyası məhv olmaq təhlükəsi önündədir. Başa düşürlər ki, Azərbaycan diplomatiyasının gücü, Azərbaycanın müttəfiqlərinin və beynəlxalq miqyasda yaratdığı şəraitin təzyiqləri altında Ermənistan sülh sazişini yaratmağa məcburdur, imzalamağa məcburdur. Nikol Paşinyan parlamentdə müxalifətin etirazlarını ucuz siyasi şou sayaraq onu təqlid etdiklərini bildirir. İndiki müxalifət hakimiyyət başında olarkən məxməri inqilabın yürüşlərini məsxərəyə qoyurdu. İndi rayonlardan İrəvana qədər belə yürüşləri özləri həyata keçirirlər. Onlar o vaxt etirazçıların geyindiyi bel çantalarına gülürdülər. Amma indi şəhər mağazalarında bel çantaları iki qat baxalaşıb. 2018-ci ildə yürüşümüzdə bizi İrəvana qədər it müşahidə edirdi. İndi isə it indiki müxalifətçilərlə getməli olacaq. Göründüyü kimi açıq qisasçılıqdır. Burada normal siyasi mübarizədən söhbət belə getmir. Nikolun çıxışından sonra parlamentdə gərginlik yaşanıb və müxalifət üzvləri parlament zalını tərk edib. Parlament, eləcə də hökumət binasını ələ keçirməyə çalışan aksiyacılarla polis arasında toqquşmalar baş verib. Mitik iştirakçılarına qarşı ən sərt formada cəza tədbirləri görülüb və 170-ə qədər müxalifət nümayəndəsi saxlanılıb. Hazırda revanşistlər Paşinyana qarşı birləşib daha radikal addımlar atmağı planlaşdırır. Ermənistanda baş verən hadisələrin təbii ki, əsas məqsədi Paşinyan hakimiyyətinin devrilməsidir və bu da heç şübhəsiz xaricdən idarə olunan qüvvələrin birbaşa diktəsi ilə, birbaşa belə deyək də, təsiri ilə yürüdülən aksiyalardır. Hər nə qədər bu qüvvələr, yəni Ermənistanda tezədən, yenidən hakimiyyətə gəlmək istəsələr də heç şübhəsiz ki, yəni Ermənistanda revanşizmin yeri yoxdur. Bu aksiyaların nəticəsində daxili stabilliyi pozulacaq. Parlamentdəki Şərəfin Var fraksiyasının rəhbəri Artur Vanitsisyan deyib ki, Ermənistan hakimiyyəti ilə heç bir danışıqlar aparmayacaq. Daşnak Sütun Partiyasının sədir mavini İşxan Sagatilyan isə bildirib ki, Nikol Paşinyanın hakimiyyətdən getməsinə nail olmaqla yeni növbədən kənar seçkilər keçirilməlidir. Bizim dəqiq planımız var. Baxmayaraq ki, bəzən vəziyyət körtəbii şəkildə inkişaf edir və bu, fəaliyyət taktikasını diktə edir. Daha çox insan küçələrə çıxsa, o zaman hakimiyyət dəyişikliyi 1-2 günün işidir. Əgər uğursuzluğa düşər olsaq, Ermənistanı itirəcəyik. Beləliklə, ölkəni dərin sosial-iqtisadi, siyasi fəlakətdən çıxarmağın yeganə yolunun sülh sazişinin imzalanmasında keçdiyini anlayan Paşinyan və hakimiyyətə qəsb etməyə hazır olan Sarkisyan Köçəryan Xunta dəstəsi açıq şəkildə qarşı-qarşıya dayanıb. Hazırda Ermənistan üçün növbəti seçim anıdır. 2018-ci ilə qayıdır ssenarisi isə məqbul ölkənin siyasi mövcudluğunu bir dəfəlik yox edə bilər.